Azərbaycan prezident İlham Əliyevin rəhbərliyi altında təkçi siyasi bir idarəetmə deyil, həm də rəqəmsal, fiziki və biotehnologiyalar tətbiq etməklə zamanla yarışır. Bəli, qalıb Azərbaycan yalnız əsas rəqibi zamanla rəqabət aparır, amma zamana qarşı deyil. Rəqib olmağına rəğmən heç zaman da Azərbaycana qarşı deyil. Onun xeyrinədir. Professor və Oksford məzunu Vüsal Qasımlı ilə söhbətimiz zamana çəkir. Azərbaycanın qlobal gündəliyi Süni intellektlə müqaləməmiz, yeni idarəetmə texnologiyaları, orta dəhliz, rifah cəmiyyəti, Bulqakovun Master və Margarita-dakı tövsiyəsi və bütün bu miqyası özündə ehtiva edən Prezident İlham Əliyevin Azərbaycan aparacağı yeni hüquqlar və böyük hədəflər. Diqqət böyük ekrana. Ustazım, ilk dəfədir ki biz sizinlə böyük ekran qarşısında mərhələ söhbəti edirik və ilk dəfədir ki texnikanı bu qədər yaxın buraxırıq özümüzə və etraf ilimki xüsusaura yaradır. Əslinə qalsa texnika bizə çox yaxınlaşıb və əgər biz Heraklitin vaxtına müqayisə eləsək, Heraklit bilirsiz də o məşhur bir ifadəsi var idi. Qədim Yunan filosofu deyirdi ki, bir adam bir çağa yalnız bir dəfə girə bilər. Növbəti dəfə nə, həmin adam yeni bir çaq olacaq. Yəni dəyişəkliyin sürətini göstərmək üçün. Heraklitin vaxtına müqayisədə, müəllim, bizim indiki texnologiyanın inkişaf sürəti həddindən çox ə, böyükdür. Və ona görə də artıq belə deyək ki biz buna inqilab deyirik və xüsusən də ki mən texnologiyalarla bağlı səhmli bazarının indiki vəziyyətini ekranda elə sizə göstərməklə təsəvvür eləyin ki süni intellekt, robototexnika, sonra blokçeynlər və s. bütün bu texnologiyaların indiki həcmi, bazar kapitallaşması 13 trilyon dollardır. İndi 2030-cu ildən sonra, təxminən 8 ildən sonra bu olacaq 200 trilyon dollar. Yəni bu qədər böyük bir sürətlə e, texnika yenilənir, texnologiyalar böyüyür və həyatımıza daxil olur. Mən bu yaxınlarda Harvard Business Review-dan bir məqalə oxudum ki, biz kiborg olmalıyıq, yoxsa kentavr olmalıyıq. Gəlmişəm onların da şəkilləri var burada. Bu kentavr məşhur bir mifologiyadır. Bədəni atdır, başı insan başıdır. Kibernetik orqanizmi isə deməli bilav vasitə texnologiyanın suluğlaşmış bir orqanizmidir. Yanaşma nədəf yanaşma fərqi nədir? Yanaşma fərqi odur ki, kibernetik orqanizm olanda necə ki indi biz durmuşuq burda, biz insan kimi, amma texnologiya ilə birgə işləyirik və müsahibəni birgə təşkil edirik və faktiki olaraq biz kimizlə kibernetik orqanizmə çevrilmişik. Ə Kentavr yanaşmasında isə biz bəzi işləri texnologiyaya təhsilirdik, bəzi işləri özümüz görürük. Ona görə Kentavr yanaşmasıdır. Əlbəttə bu texnologiyanın bu sürəti mən düşünürəm ki, əlbəttə ə, bəzən ə, narahat edir, bəzən ə, imkanlar yaradır və Azərbaycan çalışmalıdır ki, bu templə uyğunlaşsın, zamanla uyğunlaşsın. Çünki bizim cənab prezidentin dediyi kimi yeganə rəqibimiz zamandır. Amma rəqib olmasına baxmayaraq həm də bizim xeyrimizə xidmət edir və biz də zamanın əleyhinə işləməli deyilik, zamanla birgə ə, bu işləri aparmalıyıq və yekunda da o bir məsələni deyim ki, Tarun Nasjamoğlunun bu yaxınlarda yazdığı bir kitab var idi. Güc və tərəqqi. Yəni texnologiya inkişaf etdiksə, yəni lap belə qədim dövrlərdən bəri neçə sənaye inqilabı olub, inkişaf etdiksə insanlar kənarda qalmalı deyil. İnsanlar bundan yararlanmalıdır. Və bu insanların əleyhinə olmalı deyil. Və mən düşünürəm ki, bax bu cür müsbət aurayla da biz müsahibəmizi başlayıb davam edə bilərik. Biz bilirik ki, sizin rəhbərliyi etdiyiniz iqtisadi islahatların təhlil və kommunikasiya mərkəzi, Prezident İlham Əliyevin tapşırığı əsasında 2022-2026-cı il strategiyası, böyük aydış proqramı, Naxtəvanın sosial iqtisadi inkişaf proqramına daxil olmaqla bizra dövlət sənədlərinin monitorinq və qiymətləndirilməsinə həyata keçirir. Faktiki biz Azərbaycanda proqram idarəetməsinə keçidi izləyirik. Siz hansı texnologiyadan istifadə edirsiniz? Bilmək istəyirəm bu ki genetik orqanizmdə yoxsa kentabri yanaşması. Əvvəla ondan başlayaq ki, müəllim, cənab prezidentin bax bu istiqamətdə müəyyənləşdirdiyi e, siyasət mənə görə ki, iki əsas belə deyildi, istiqaməti alt istiqamətlə malikdir. Birincisi cənab prezident Azərbaycanda orta millətli xəzələr çərçivəsi və nəticə əsaslı büdcəni e, belə deyək ki, müəyyənləşdirir və artıq e, biz üç sahədə təhsil sektorunda Ə, ekologiya sahəsində və kənd təsərrüfatında orta müddətli xəzələ siyasətini tərtib edirik. 25-ci il dən isə bu daha da genişlənəcək. Digər bir tərəfdə isə cənab prezident bütün ə, proqram idarəetməsində, xüsusən də ki, son dövrlər proqramlar, dövlət proqramları təsdiq olunanda bir neçə vacib məsələni vurğulayır. Onlardan birincisi ondan ibarət ki, bütün proqramlar 2021-ci ildə qəbul olunmuş dövlət proqramlarının tərtibi, monitorinqi, qiymətləndirilməsi və icrası qaydalarına uyğun hətta kəsilməlidir. Bax bu birinci belə deyək ki, vacib bir məsələdir. Çünki bu OSD-nin qaydaları da birinci növbədə strateji baxış olmalıdır. Ona bağlı olan məqsədlər, məqsədlərin altında prioritetlər, prioritetlərə bağlı fəaliyyət istiqamətləri, tədbirlər, indikatorlar, hətta indikatorlar özləri belə ilkin, aralıq və son nəticələrə malik olmalıdır. Və e, bir dənə də çox vacib məsələ ondan ibarətdir ki, bütün bu proqramlar cənab prezident tərəfindən təsdiq olundanda dərhal iqtisadiyyat nazirinə də maliyyə nazirinə də təqdimlik verilir ki, hər bir tədbir üzrə maliyyələşmə mənbələri göstərilsin. Və beləliklə biz zəncir alırıq. Yəni maliyyə vəsaiti müəyyənləşir, ondan sonra tədbir həyata keçirilir. Tədbirin ilkin, aralıq və son nəticəsi olur. Yəni əvvəllər yanaşma bu idi ki, biz ancaq uyğunluğu yoxlayırdıq ki, tədbir olub yoxsa yox. İndi artıq səmərəlliyə keçmişik. Yəni bu qədər vəsaitlə bu nəticə nə qədər səmərəlidir? Və biz düşünürük ki, bax indi bizim indi sizin dediyiniz kimi üç proqramın adını çəkdiniz. Əgər ondan də əlavə bizim bir neçə proqram hal-hazırda monitorin qiymətləndirmədədir. Və təsəvvür eləyin ki, minlərlə yox 10 minlərlə indikator yaranıb. Və biz başa düşdük ki, bunu kağız-quzla hansısa bir sənədlərmə eləmək mümkün deyil və ona görə texnologiyaya biz keçdik və xüsusi portallar yaradıldı. Və bu portallar artıq belə deyə də real vaxt rejimində yerə gəlmişdən və süni intellektin də tətbiqi ilə həyata keçirilən monitorinqi qiymətləndirmədə icazənizlə eləyim mən bu birinci ə, bizim böyük qaydaşa dair portalın imkanlarını sizə təqdim etmək istəyirəm. Siz təsəvvür edin ki, bax bayaqlar mən dediyim kimi bizim bu prioritetlərdir burada, Mişayəmlim. Sənə prezident tərəfindən müəyyən edilmiş. Hər bir prioritetin altında fəaliyyət istiqaməti var. Hər fəaliyyət istiqamətinin altında tədbir var. Hər tədbirin altında indi bir dənə tədbir götürək, məsələn Şəhərdə deməli çox mənzirli binanın tikintisi D11 məhəlləsində. Birisə də gələn şura 450 ailə köçürəcək. Bax onun üstünə vuran kimi görürsüz ki, burada panel açılır. Və bu paneldə ə, bu ə, deməli tikintini kim aparır, neçə faiz icra olunub, hansı sənədlər bu tikinti ilə bağlı var, sifarişçi kimdir. Eyni zamanda bax xəritədə indi siz fikir verin, coğrafi intellektin imkanlarından istifadə edirik. Xəritədə gəlirik həm obyektin üstünə və artıq xəritədə yoxlayırıq ki, həmin obyektin vəziyyəti bu yerə gəlmişən ortofoto xəritələrdir və daimi olaraq təkrarlanır, təzələninir. Və bu xəritədə biz artıq bilirik ki, bu obyektin vəziyyəti necədir. Hətta bizim imkanımız var ki, Azərkosmosun əvvəlki vəziyyət, deyək ki, yanvardakı və iyundakı vəziyyətlə bu obyektə olan dinamikanı görək. Bax, bizdən yuxarıda bax bu hissədə əvvəlki vəziyyətdir, aşağıda isə indiki vəziyyətdir. Və bu deməli aşağı-yuxarı hərəkət eləkməklə biz bütün Şuşa şəhərində hal-hazırda vəziyyəti tam görürük. Bax siz fikir verin, bax bu obyektlərin hamısı ə, belə deyək ki, yeni tikilmiş obyektlərdir. İşqaldan qabaq deməli bunların heç biri yox idi və aşağı düşdükcə görürsüz o obyektlər artıq yoxa çıxır. Yəni, bu bax, dəqiqə bax bu proses baş verir. Bu, bu proses indiki prosesdir və beləliklə biz artıq dinamikanı da görə bilərik. Hətta əgər siz istəsəsiz ki Real vaxt rejimində baxasız. Buyurun. Biz indi kamera indi mən xahiş edirəm rejissor pultundan. Biz qoşuruq, qoşuluruq Şuşaya. Şuşada D11 məhəlləsində adamlar bax görürsüz, işçilər işləyirlər. Başqa raqurlardan biz baxırıq ə, Şuşadakı vəziyyətə. Və beləliklə biz ə, real vaxt rejimində ə, cənab prezidentin tapşırığına uyğun olaraq monitorinq və qiymətləndirməni aparırıq. Və mən sizə deyim ki bu yaxınlarda məni Estoniya dəvət etmişlər iqtisadiyyat nazirliyi. Estoniya bilisiz ki, dünyada birinci deməli rəqəmsal ölkədir. Biz Azərbaycanda görülən bax bu işləri təqdim edəndəki rəqəmsal süni intellektlə bağlı görülən işləri təqdim edəndə onlar yaxşı mənada təcrübənin səbəb oldu və bizim təcrübəni bölüşmək istədilər. İndi bir sıra ölkələr də bununla bağlı bizə müraciət ediblər. Biz hətta bu xəritələrin üzərində coğrafi intellekt imkanlarından istifadə edib sahələri ölçə bilirik. Bizim bu pozonanın ərazisini ötsünlər. Eee bax yerində dərhal ölçü aparılır. Bu təxminən 1 3000 kvadrat kilometrə yaxındır, bilirsiniz. Deməli bizim ordumuz bu ərazini azad elədi və yeri gəlmişəm Əli Şahi müəllim, son 4 ayda Rusiya Ukrayna cəbhəsində cəmi 4 kvadrat kilometr fərq olub. Son 4 ayda aya 1 kvadrat kilometr düşür. Bizim Müzaffər ordumuz 3000 kvadrat kilometr ərazini azad elədi 23 saat 45 dəqiqə. Biz yerə gəlmişik. Bax bu sahə ölçməni müxtəlif obyektlərin üzərində, e, rayonların, regionun üzərində eləməklə, yəni real vaxt rejimində idarəetməni həyata keçiririk. Eyni zamanda məsafəni də ölçmək imkanlarımız var. E, xəritənin üzərindən biz e, belə deyək ki, məsafəni ölçürük və mən xahiş edirəm ki, indi Ağbəndə qədər gedən avtomobil yolun ölçüsünlər bizə göstərsinlər. Təkcə kilometr yox, metrə qədər ölçmək imkanlarımız var və görürsünüz ki, indi e, deməli Horadizdən Ağbəndə gedən avtomobil yolu hansı ki 80% icra olunub. Həmin yolu biz çəkirik, baxırıq, vəziyyətə baxırıq. Lazımsa kameralar qoşulur, lazımsa ortofoto xəritələrlə baxılır və beləliklə belə deyildi, çox böyük bir strukturlaşmış data var ki, biz o datanı idarə eləyirik. Və bizim yanaşmamız ümumiyyətlə burada ondan ibarətdir ki, bu platformaların platformasıdır. Yəni bir sıra qurumların, digər qurumların da platformalarını biz bura qoşmuşuq. Məsələn deyək ki, normativ hüquqi aktlar haqqında bir platforma yaradılıb. Yəni bütün normativ hüquqi aktlar belə layihəsi başlayandan vizaların toplanması, təsdiqlənməyə qədər cənab prezidentin təbliğ əsasında bir platformada. Biz onu da bura inteqrasiya etmişik. Sonra Sun Intelligence əsasında bizim bir dənə qanvericliklə bağlı sual, deməli, verirsən, cavab verir. Onu da bura inteqrasiya etmişik. Təsəvvür edin ki, İqtisadiyyat Nazirliyi, Ekologiya Təbii Sərvətlər Nazirliyi Fövqəladə hallar nazirliyi və digər qurumların 50-yə yaxın xəritəsini biz tam inteqrasiya etmişik. Nəyin ki, e, deməli, respublikanın əsas ərazisində, həm də ki, e, Qarabağ və Şərqi Zəngəzurda istənilən tikinti obyektinə biz girib və görürsüz bax burada yeri gəlmişəndə bütün rayonlar üzrə, ondan sonra tikintinin vəziyyəti üzrə, təyinatı üzrə indiki vəziyyəti və axırıncı qərara qədər bax bu göstərilən dairələrdə biz baxa bilərik. Eyni zamanda bu dövlətdir, özəldir və yaxud da ki fərdidir. Bax bu istiqamətdə də statusları biz görürük. Məsələn, üçün tikintinin üstünə gəlirik. Vuran kimi burdan deməli xüsusi gördüyünüz kimi panel açılır. Tikinti ilə bağlı bütün məlumatların hamısı burdadır. Və eyni zamanda tikintinin bütün şəkilləri də deməli bizdən sağda bax bu şəkillər artıq tikintinin şəkilləridir. İndiki vəziyyət şəkilləridir. Və bütün bu informasiya bax burada bu şəkildə toplanıb. Bu artıq böyük verilənlər bazasıdır. Bax ona görə mən dedim ki, siz sadaladıqsa, deməli mən dedim ki, ə, çox böyük bir indikatorla, çox böyük verilən verilənlər bazası toplanır. Və biz başa düşdük ki, bunu biz belə deyək də, bu şəkildə idarə eləyə bilməyəcəyik. Deməli ə, indi Məşahid bəyim bir dənə söz təzə deməli yaranıb, datanın özünü də ağıllandırırlar. Yəni o verilənlərin özünü dağlantdırırlar. Və biz indi çalışırıq ki, bax bu strukturda ə, o verilənlər bazasını ə, həm ə, genişləndirək, həm də ki ağırlandırırıq. Və yerə gelmişən GDP sözü Gross Domestic Product ingilis dilində. Artıq onu tərcümə edə bilər, yəni daxili məhsul kimi demirlər, deyirlər ki, ümumi data məhsulu. Yəni kimin datası daha çoxdusa və daha yaxşı emal etməyə bazarırsa, o da qabaqda olacaq. Hətta biz buna indi süni intellekti qoşmuşuq. Bu proqramlarla bağlı bizdən əsas gözlənti nədir? Biz əsas nailiyyətləri müəyyənləşdiririk, eyni zamanda riskləri və çətinlikləri müəyyənləşdiririk və sonda isə təklif veririk. Və təsəvvür edin ki, 10 minlərlə bizdə belə deyək ki, data var. Və 10 minlərlə data istənilən IQ-su e, orta statistik lap elə yuxarı IQ-su olan lap elə eyni şey deyilsin. 10 minlərlə datadan nə demək mümkündür? Heç nə mümkün deyil. Ona görə biz süni intellektə müraciət elədik və yeri gəlmişdən indi Microsoft Copilotu təqdim eləyib, sonra Google Gemini təqdim eləyib, OpenAI şirkəti ChatGPT-ni təqdim eləyib. Və biz ChatGPT-nin bir dənə botunu deməli özümüzə uyğunlaşdırmışıq və indi mən xahiş edəcəm rejissor pultundan kəmin botu açsınlar və biz onunla danışaq. Yeri gəlmişdən sizin verdiyiniz sualı belə indi mən ona sual verirəm. Azərbaycan Respublikası 2022-2026 illərdə sosial iqtisadi inkişaf strategiyası barədə məlumat verin. Yəni mən dediyimi yazıb, və başlayacaq ona cavab verməyə. Cavabı da biz eşidəcəyik. Yeri gəlmişdir həm Azərbaycan Respublikasının 2022-2026 illər üçün sosial iqtisadi inkişaf strategiyası. Ölkənin iqtisadiyyatını müxtəlif sahələrdə gücləndirməyi, sosial rifahı artırmaqı və davamlı inkişafı təmin etməyi hədəfləyir. Bu strategiya ehtimal ki, iqtisadi diversifikasiya, infrastruktur layihələrinin genişləndirilməsi, təhsil və sağlamlıq xidmətlərinin yaxşılaşdırılması kimi məsələlərə diqqət yetirir. Həmçinin texnoloji yenilikləri və, və dəyanıqlı enerji mənbələrini dəstəkləmək də bu strategiyanın bir hissəsi ola bilər. Məna də gəlir ki, müsahibə. Mən sizin sualınıza cavab verə bildim. Nə baxımdan? Artıq biz ikimiz də kiborg kimi hərəkət edirik burada, kibernetik orqanizm kimi. Yəni faktiki olaraq texnologiyadan biz birləşmişik və yeri gəlmişik. Biz indi bu botla daha çox işləməyə başlamışıq. Çünki açığı biz onu ağrlandırdığımız kimi o da bizi ağrlandırır. Çünki belə deyək ki, çox məntiqi cavabları olur. Bəzən səhv cavabları olur. Biz o səhvləri başa yıdırmaq. Yəni bu ümumiyyətlə elə qurulub ki bu süni intellekt. Yəni nə qədər biz onunla çox işləsək, necə ki uşaq balaca olduğu vaxtdan sonra böyüdüksə, informasiyaları, elmi biliyi öyrənir. Eyni qaydada da burdadır. Və biz indi faktiki olaraq kiborg yanaşması ilə məsələləri həll edirik. Deməli sizin təqdim etdiyiniz süni intellekt telləri bizə ona görə yaxındır ki, Lütfizadənin qeyri-səlis məntiq nəzəriyinə uyğundur. Bəli, həm də onu demək olar, çünki e, yerə gəlmişlər e, bu yaxınlarda Cəmal Abdullanın və Rafiq Əliyevin iki akademiyikimizin yaxşı bir kitabı çıxmışdı. E, kitabı Dədə Qorqudda e, deməli qeyri-səlis məntiqlə bağlı. Kitabı Dədə Qorqud. Hətta Kitabı Dədə Qorquddu. Axı orada da konkretlik yoxdur. Yəni orada da 0-la 1-in arasında çoxlu versiyalar var. Və onlar o mətnşünas biri, yəni ki, Cəmal müəllim mətnşünas kimi, Rafiq müəllim isə qeyri-səlis məntiqi bilən, yəni Mütfuzadənin həmkarlarından biri kimi e, çox yaxşı bir təhlil aparıblar və demək istədiyim odur ki, bizim məbər qədim e, dastanımızda belə, mətnşünaslıq abidəmizdə belə e, fazi ya qeyrisəlis məntiq var və ona görə də bəlkə siz düz deyirsiniz ki, bizə daha çox yaxındır. Yeri gəlmiş olan Oxford Insight-ın mən bu yaxınlarda bir dənə hesabatına tanış oldum. Azərbaycan Qazaxstanla birlikdə Cənubi Qafqaz və Mərkəzi Asiya da süni intellekt hazırlığı dərəcəsinə görə lider ölkədir bəlkə də siz düz deyirsiniz ki, elə ona görə də ki, bizə daha çox yaxındır, amma görləsi işlərimiz də daha çoxdur. Azərbaycan öz iqlim diplomatiyası ilə artıq neçə illərdir ki, lider vəzifəsindən çıxıb. Davos proseslərini izləmən, planetar dəyişikliklərə baxıram, evet. yaşıl enerji falan, bunlar üzərində və e, 2024-cü ildə COP29 Azərbaycana gəlir. Bu məntiqi yekundur əslində. Və, və e, qlobal miqyasda nə qədər vacib bir oyunçu olduğumuzu neft və qaz sektorunda göstərdik. İndi isə yaşıl enerji, yaşıl энерgetika. Yaşıl gündəliyi möhləəşdirən ölkələrdən biri olur Azərbaycan. Bu sahədə bizim aktora çevrilməyimiz nə deməkdir və bizə hansı faydaları təklif eləyir? Məşayim müəllim, bizim e, yəqin ki, siz də hiss edirsiniz ki, keçid e, yəni birdən-birə rəqəmsaldan yaşıl gündəliyə, çünki bunlar iki əsas gündəlikdir. Açığı, yəni texnologiya və bir də ki, yaşıl e, gündəlik. Və mən e, tamamilə uğurlu sayıram bu sualı və açığı bizim ciddi iqlim risklərimiz var. Yəni bunu belə deyək ki, gizlətmək lazım deyil. Bax bu cədvəldə də gördüyünüz kimi ə, Azərbaycanın ə, iqlim riskləri var və bu iqlim risklərinə bağlı icazənizlə mən bəzi məsələlərə dəyim. Birinci iqlim riskimiz ondan ibarətdir ki, axı bizim öhdəliyimiz var. 2030-cu ilə qədər biz ə, deməli emissiyanı, karbon emissiyasını 35% azaltmalıyıq və alternativ enerjinin payını 30% çatdırmalıyıq. Bu o deməkdir ki, biz artıq diversifikasiyada əsas götürdüyümüz sahələrdən birində, yəni kimya kompleksinə əhəmiyyətli təzyiq olacaq. Yəni illik biz bunu 1-2 faiz həm orada iqtisadi artımı, həm də ki investisiyaların həcminin azalmasına görəcəyik. Bax bu birinci təzyiqdir. İkinci təzyiq açıq şəkildə demək lazımdır ki, kənd təsərrüfatındadır. Xüsusən də ki bizim dəmiyə torpaqlarda hesablamalar onu göstərir ki, 14%-dən 20%-ə qədər məhsullardan azalmasına təzyiq göstərə bilər suvarılan torpaqlarda isə Məşahidəmləm bu 60%ə qədər çatacaq. Təsəvvür eləyin, məhsulların azalması. Hətta deməli əmək istilik risk tes, riski deyilən bir anlayış var ki, açıq havada işləyən adamlar deyək ki, hasılat sənayesində tikintidə. Burada risklər var və bu məhsullarlığa həm hasılat sənayesində, həm də ki tikintidə əhəmiyyətli şəkildə təsir göstərəcəkdir. Və bax bu qədər təzyiqin qarşısında Biz nə edə bilərik? Yəni bizim yolumuz ondan ibarətdir ki, biz adaptasiya və mitiqasiya çəkstərini həyata keçirdik. Yəni həm şəraitə uyğunlaşaraq, həm də ki yumşaldaq vəziyyəti özümüz üçün yumşaldaq və karbon emissiyasını azaldaq. Məşəhəmənim, bizim 2060-cı ilə qədər bu sahədə, yəni iqlimlə bağlı görəcəyimiz iqlim dəyişmələrinə bizim münasibətimizi, reaksiyamızı göstərən bütün tədbirləri biz maliyyə həzmində bu təxminən 44 milyard abş dollar təşkil eləyir. Və demək olar ki illik biz 1-2 milyard dollar ola bilsin aşağı, ola bilsin yuxarı bu sahəyə sərmayə qoymalıyıq. Və bununla əlaqədə də artıq mən düşünürəm ki Azərbaycan dövlətinin apardığı siyasət çox düzgündür nə baxımdan. Çünki Azərbaycan dövləti bunun hamısını özü eləmək istəmir və ona görə də bax görürsüz Masdar, BP, Aqua Power Çin şirkəti, tex şirkəti, Nobel şirkəti, Total və başqa şirkətlərlə biz müqavilələr imzalamışıq və təxminən 28 gigavatlıq güc yaratmaq barədə fikirləşirik və bu 28 gigavat güc yarandıqdan sonra və indi bu cədvəldən də siz gördüyünüz kimi biz burada dekarbonizasiyanı, karbondan imtina layihələrini, təsirlərin neytrallaşmasını, karbon təmizləmə layihələrini həyata keçirəcəyik. Bu təzyiqi yumşaldazaq. Yəni başqa bizim yolumuz yoxdur. Və ona görə mən düşünürəm ki, Azərbaycanın yolu ümumiyyətlə bu baxımdan daha düzgündür. Çünki e, cənab prezidentin hakimiyyətində olduğu 20 il ərzində təsəvvür edin ki, bizim elektrik enerji gücümüz 2 dəfə artıb, 4000 meqavat artıb, 2 dəfə artıb. Hal-hazırda biz e, deməli 78 bizim stansiyamız var. Bunun təxminən 1 e, 20-dən bir qədər artıqı istilik elektrik stansiyasıdır, qalanı sudu, günəşdir, biokimiyadır və s. və s. alternativ mənbələrə hesablanır. Və ona görə də bu cənab prezidentin vəziyyəti vaxtında düzgün qiymətləndirib ona düzgün reaksiya verməsinin hesabınadır. Və təsadüfi deyil ki, biz indi belə deyək də, son 20 ildə baxsaq əgər biz, təsəvvür elə ki, enerji idxalını biz 17 dəfə azaltmışıq elektrik enerjisinin idxalını. İxracını isə 3 dəfə çoxaltmışıq. Açıq 2023-cü ildə bizim qeyri nefti ixrazın əsas strateji elektrik enerjisinin ixracı olub. Çünki təkcə biz gücləri yaratmamışıq, həm də bütün ətrafda olan qonşu ölkələrlə, Rusiya, Türkiyə, İran, Gürcüstanla enerji sektorunu inteqrasiya etmişik. Və indi biz nəyi fikirləşirik? Ayda məsələdir ki, bu yaradılan gücdə təkcə Azərbaycan belədir ki, daxili tələbatı üçün istifadə olunmayacaq. Biz həm də bunu ixrac barədə fikirləşirik ikrarla bağlı bizim indi 2 xəttimiz var. Bunlardan birincisi, deməli, Azərbaycandan gördüyünüz kimi Gürcüstan və daha sonra deməli Qara dənizinin altı ilə Rumıniya və Macarstana qədər gedən yaşıl deməli xəttdir. Bundan başqa da ikinci istiqamət isə Zəngəzur dəhlizinin üzərindən biz çıxacağıq Naxçıvan, Türkiyə və ondan da deməli Avropaya gedəcək. Təxminən biz 5 GW enerjini bu 2 xəttlə yönə də diversifikasiya eləyib, ə, deməli Avropaya ötürmək barədə fikirləşirik və Avropada yeri gəlmişkən ə, Azərbaycanın təkcə neft qaz almaqda maraqlı deyil, həm də ə, yaşıl enerjini almaqda maraqlıdır və mən düşünürəm ki, bu baxımdan da bizim çox yaxşı imkanlarımız var. Mənə həmişə maraqlı, bilirsiniz, gələn nə olub? Məsələn, bir tərəfdən Avropa bizdən neft istəyir, qaz istəyir. Digər tərəfdən isə yaşıl gündəlik və eyni zamanda bunun zərurəti olaraq karbon emissiyasını aşağı salmaq, sıfıra mal tələb eləyir. Necə başa düşəyəm? Bilirsiniz, bu yaxınlarda mən bir kitab oxudum, Kaneman, Nobel mükafatı laureatı. Kitabın adı Noise ingilisində, Azərbaycan dilində Küy idi. Yəni eyni məsələyə münasibətdə müxtəlif ekspertlər, dövlətlər, insanlar müxtəlif münasibətlər göstərirlər və beləliklə bu fərqlilik özü bir küy yaradır. Və sonra da geri qayımışan Kaneman təklif edir ki, mən təklif edirəm ki, bir gigiyenik qaydalar olsun bu vəziyyəti tənzimləmək üçün, çünki küy çox olanda sonra onun idarə etməsi də itir. Və bu baxımdan bilisiz Azərbaycanın yanaşmasını mən daha ağıllı hesab edirəm. Niyə? Ona görə ki, təsəvvür eləyin ki, 2024-cü il iləsina qalsa əsrin müqaviləsinin vaxtı bilisizə bitirdi. Bəli. Cənab prezident çox uzaq görənliklə, düzgün zamanlama aparmaqla vaxtında BP ilə müqavilələrin uzanmasından ayılı oldu və bu 25 ildə uzandı 2049-cu ilə qədər. Və ə, biz indi ə, deməli tap kəmərini ə, təsəvvür edin ki, Avropada o ə, qaz krizi yarananda ən kritik momenti ə, çatdırdıq Azərbaycan təbii qazını Avropaya. Və bu gün də Avropanın ölkələri 30 milyard kubmetrdən çox Azərbaycandan təbii qaz isteyirlər. Hətta 2022-ci ildə onların bir bilisiz ə, Repower EU proqramı qəbul olundu və orada da xüsusi maddə ilə qeyd olundu ki, Azərbaycanla enerji əməkdaşlığı həm də ki, təkcə karbon dioksid rejeyon yox, həm də ki, alternativ enerji əsaslanan əməkdaşlıq genişlənməlidir. Dərhal sonra Azərbaycanla Avropa İttifaqının arasında bir enerji əməkdaşlığı imzalandı. Bu yaxınlarda SOCAR dediyimiz kimi, ə, deməli, Şərqi Avropa ölkələr operatorlarından bir anlaşma memorandum imzalandı və bu onu göstərir ki, bax bu balans ki var, ə, yəni neft qazlan necə deyim yaşıl enerjinin arasında bu balans daimi qorunmalıdır niyə ona görə ki hal-hazırda dünyada enerjinin 55% neft qaz verir və təsadüfə deyək ki Elon Musk bu yaxınlarda çıxışında dedi ki bəli biz planetdə karbon emissiyasını azaltmalıyıq amma nefti qazı da iblis kimi qəbul etmək olmaz biz birdən belə kəsə bilərik ki 55%-dən imtina edək və dərhal keçək yaşıl enerji bu mümkün olan məsələ deyil Bu mərhələ-mərhələ olan bir məsələdir və ona görə də Azərbaycanın yanaşmasını biz daha düzgün ə, qəbul edirik. Bilirsiniz Müəllim, biz ə, oyun nəzəriyyəsində müxtəlif kombinasiyalar var. O kombinasiyalardan istifadə eləyərək iqtisadi islahatlar və təhlikə kommunikasiya mərkəzində bu məsələyə baxdıq ə, ki, Azərbaycanın COP29-u alması düzgün olaraq neft-qaz strategiyasından yaşıl gündəliyin arasında balansı qurması Və burada müxtəlif yanaşmalar var idi. Məsələn, deyək ki, nəş tarazlığı, Pareto səmərəlliyi və yaxud da ki, Maralovu, və yaxud da ki, ictimai mallar oyunu və s. və bu onu göstərir ki, Azərbaycanın dövlət düşüncəsi, dövlət ağılı çox oyunçulu platformalarda çox düzgün gedişlər etməklə yekun qərarı öz xeyrinə dəyişə bilər. Məsələn, COP29-u götürün. Orda Rusiya ilə Şərqi Avropa qarşı-qarşıya dayanmışdı. Çox emissiyeləndən az emissiyelənin qarşıdurması var idi. Eee, neft-qaz hasilatçıları ilə idxalçılarını qarşıdurması var idi. Üstəlik hələ Azərbaycanla Ermənistanın ənənəvi e, qarşıdurması var idi. Nəticə nə oldu? Nəticə ondan ibarət oldu ki, bizim düzgün iqlim diplomatiyası sizin dediyiniz təzə desək, iqlim diplomatiyası COP29-u aldı gətirdi Azərbaycana. Və burada bizim gəldiyimiz nəticə nədir? Birincisi cənab prezident İlham Əliyev vəziyyəti çox yaxşı oxuyur. Özə bunu mən demirəm. Bunu Britaniyanın indiki xarici işlər əvvəlki baş naziri David Cameron deyir. O deyir ki, mənə dedilər ki, İlham Əliyevlə danış, ondan məsləhətlər alın, çünki o vəziyyəti çox yaxşı oxuyur. Birinci vəziyyəti yaxşı oxuyur. İkinci həmin vəziyyətə uyğun düzgün yanaşma seçilir. Üçüncüsü isə o düzgün yanaşmanın əsasında qətiyyətli siyasət həyata keçirilir. Və ona görə də ə e, kopiyə 29 e, belə dəyək ki, tədbirin Azərbaycana gətirilməsində mən sizə açığın deyib. Yəni bizdən də dəfələrlə güclü qlobal qüvvələr və s. onlar heç nə edə bilmədilər. Bilirsiniz niyə? Çünki biz e, o e, Bulgakovun Master və Margarita və Volandın dilinə dediyi bir ifadə var. Heç vaxt heç kimdən heç nəyi xahiş etməyin. Никогда ничего не просите. Никогда и ничего. И в особенности у тех, кто сильнее вас. Сами предложат и сами всё дадут. Özdə təkib edəcəklər. 2029 Azərbaycanın. Azərbaycanın qlobal miqyasda rol aldığı bir mühüm layihədə orta dəhlizdir. Prezident İlham Əliyev Azərbaycandan keçən beynəlxalq nəqliyyat dəhlizlərinin tranzit potensialının artırılmasına və tranzit yük daşımalarının təşviqinə dair 2024-2026-cı illər üçün fəaliyyət planını təsdiq edib. Fəaliyyət planında nəzərdə tutulmuş tədbirlərin icrasının monitorinqini və qiymətləndirilməsini də sizin rəhbərlədiyiniz mərkəz həyata keçirəcək. Bu dəhlizin perspektivi və Azərbaycanın faydaları barədə nə demək olar? Bax gördüyünüz kimi bu Çindən deməli iki xətt üzrə keçir, müəllim. Biri şimal xəttidir, bir də ki cənub xəttindən indi və yaxud da ki bizim orta dəhliz dediyimiz xəttlə deməli yüklər Qana dənizindən də keçməklə Avropaya gedir. Mən açıq danışacağam. Əgər izazənizdədirsə, burada diplomatik cavab gözləməyin burada. Heç gözləmirəm də. <laughs> Gəl açıq danışaq. Aha. Çindən bir dənə konteyner çıxır, gedir Avropaya. Gəlin birinci konteynerin qiymətlərinə baxaq. Konteynerin qiymətləri, əgər şimal dəhlizindən gedirsə, onda bu olur təxminən 2800-3200 dollar bir 40 futlu konteynerdən gedirsə məsələn. Əgər bizim orta dəhlizlə gedirsə, qiymət olur 3500-4000 dollar. Hə. Eee, adi məsələ ki, dəniz yolu daha ucuz olur həmişə. Bu da təxminən 1500-2000 dollarlıq deməli xərçdir. Gördüyünüz kimi biz belə deyək də, konteynerin xərcində elə bir üstünluğumuz, ciddi üstünluğumuz yoxdur. İndi keçək deməli vaxta. Çünki birisi daşımada birinci nə qədər belə deyək ki, xərç vacibdir. Yəni vaxt da o qədər vacibdir. Vaxtda biraz belədir ki, bizim müəyyən bir üstünluğumuz var nə baxımdan. Əgər məsələn Çindən, Çenqdu şəhərindən çıxır konteyner. Əgər şimal dəhlizi ilə getsə və şimali Avropaya getsə, e, bura sərf eləyəcək təxminən 15-16 gün. E, orta dəhlizlə gəlsə 1-2 gün, elə belə ki, e, bizdə çoxdur. E, Dəniz yolu açığı baxmayaraq ki, ucuzdur, amma uzun vaxt aparır. 28-40 gün eləyir. Əgər e, mərkəzi Avropaya getsə Çindən, həmin yük e, orada da bizlə e, deməli 15-16 gündə eynidir. Demək olar ki, şimal dəhlizindən bizim vaxtımız, orta dəhlizin vaxtı təxminən eynidir. Çindən e, deməli Balkanlara gedəndə isə şimal dəhlizinə nisbətən orta dəhlizin üstünlüyü var, çünki bizim üzərimizdən, yəni orta dəhlizdən həmin konteyner 14 günə gedəcək halda Şimal dəhlizində 20 gündür. Yəni biz orada vaxta uduruq. Bütün adlarda deməli dənizlə isə bu 28-40 gündür. Yəni dəniz bizlə heç bir halda belə deyək ki bu məsələdə rəqabətə girə bilməz. Və Rusiya-Ukrayna müharibəsindən sonra və açıq mən deyəcəm ki, şimaldan, yəni artıq yüklərin daşınmasından bağlı bir problem yarandı və dərhal amma keçdi orta dəhrizə. Deməli bax görürsüz 21-ci ilə nisbətən 22-ci ildə 33% orta dəhrizlən artdı. Amma 23-cü ildə artıq təzədən deməli azalma baş verib. Və bu azalma niyə baş verdi? Ona görə ki, şirkətlər orta dəhrizə gəldilər, amma gördülər ki, burada birincisi qiymətlər bahadır, artıq biz onu sizə dedik. İkincisi ə e, tariflər yüksəkdir. Üçüncüsü infrastruktur belə deyək ki, uyğun deyil. Yəni şimal də, şimal yoluna nisbətən daha pis vəziyyətdədir. E, koordinasiya o səviyyədə deyil. Və bütün bunların hamısı yığıldı üst üstə və onlar başqalarına təzədən alternativ yollar axtarmağa, Cənuba və yaxud da ki, e, şimala getməyə. Və indi söhbət burada nədən gedir? Söhbət ondan gedir ki, son 1-2 e, ay ərzində Dünya Bankı, Asiya İnkişaf Bankı Avropa Yenidən Qurma İnkişaf Bankı, McKinsey, OECD, dalba-dal, deməli orta dəhlizlə bağlı müxtəlif hesabatlar hazırlayırlar. Və həmin onlar o hesabatları hazırlamamışdan artıq sizin dediyiniz kimi cənab prezident tərəfindən tranzit daşımaları ilə bağlı Azərbaycanın mövqeyi ortaya qoyuldu. Fəaliyyət planı təsdiqləndi və orada da cənab prezident konkret olaraq təsvirib ki, 26-cı ildə, deməli 22-ci ilə nisbətən Bizim üzərimizdən keçən tranzit 27% artmalıdır və 13,6 milyon tona çatmalıdır. Yəni burada mən demək istədiyim nədir? Burada mən demək istədiyim odur ki, Azərbaycan orta dəhlizdə tək deyil. Yəni baxmayaraq ki, bax biz öz mən sizə deyə bilərəm, məsələn, son 20 il ərzində cənab prezidentin hakimətində Azərbaycanda 19000 kilometr avtomobil yolu çəkilib, 1400 kilometr dəmir yolu çəkilib. 8 aeroport beynəxalq aeroport var, biri də ki, bildiyiniz kimi, qacında təhvil veriləcək 25-ci ildə. Biz 52 gəmi ilə Xəzərdə ən böyük mülki donanmaya malikik. 18 təyyarə ilə ən böyük aviasiya donanması bizdədir. Hava donanması bizdədir. Bakı-Tbilisi-Qars və digər layihələr, indi isə ki, alda Zəngəzur layihəsi, bütün bu işlər hamsəhayətə keşibdir. Bakı beynəlxalq dəniz ticarət limanı. Amma zəncir ən zəyif həlqəsi qədər güclüdür. Azərbaycan bütün bu işləri həyata keçirir. Eee üstəlik bildiyiniz kimi bizim təşəbbüsümüzlə Qazaxstan, Gürcüstan və Azərbaycanın birgə Transxəzər təşəbbüsləri var. Şirkətlər yaranıb. Artıq koordinasiya işləri güclənib. Ona görə də cənab prezident çox düzgün olaraq bu istiqamətdə apardığı siyasəti qonşu ölkələrlə, yəni bu necə deyim, orta dəhlizin üstündə olan ölkələrlə daima sinxronlaşdırır. Çünki başqa cür mümkün deyil. Azərbaycan üzərində çox böyük bir yük var. Və yeri gəlmişkən, bax, Speka proqramında biz Orta Dəhlizi daimi olaraq qaldırırıq və Speka proqramı heç vaxtı indiki belə səviyyədə Azərbaycanda olduğu səviyyədə zirvə toplanışı etməmişdi. Və yaxud da ki, Qoşulma hərəkatında biz bu məsələni qaldırırıq. Heç vaxtı Qoşulma hərəkatının son 10 illiklər tarixində Azərbaycan sədrəliyi qədər aktivlik olmamışdı. Və yuxarıdakı Türk dövlətlər təşkilatı çərçivəsində, korreksiya çərçivəsində, yəni ən müxtəlif formatlarda Azərbaycan çalışır ki, bu orta dəhlizə əlavə bir təkan versin. Və hesablamalar da var, islahatlar olarsa hansı nəticələr olacaq. Dünya Bankının hesablamaları var ki, əgər biz normal vaxtında islahatlar aparsaq, başqa sözlə desək, Azərbaycanın qarşıya qoyduğu hədəflərə digər ölkələr də lazım olan dəstəyi versə, biz 3 e, dəfə deməli 2030-cu ilə qədər dövriyənə artıra bilərik orta dəhlizdə. Vaxtı isə 2 dəfə qısalda bilərik. Və beləliklə bunun da deməli 11 milyon ton olacaq. Bunun 7 milyon tonu daxilidir, 4 milyon 4,4 milyon tonu isə deməli tranzitdir. Hətta biz bunu ölkələr üzrə də bu şəkildə vermişik. Ona görə də bilisiz bu orta dəhliz məsələsində də yenə də bu Azərbaycanın bu dəhliz boyunca olan ölkələrlə Ə, apardığı ə, çox fəal işin hesabına bax bu günləri biz ə, bu nəticələri əldə etmişik. Gələnlə fevralında Azərbaycan yeni tarixi mərhələyə qədəm qoyur. Bəli. Verecəm sual. Strategiyanın nəzəriyyəsini Oxford Universitetində, tətbiqini isə İlaməliyev məktibində öyrənmiş professorada. Bizim strategiyamızı, sonrakı strategiyanı necə təsəvvür edirsiniz? Mənim bir Oksotan söhbət düşmüşdü. Bir məsələn deyim. Dərs vaxtı bizə dedilər ki, Max Weber adlı alim 1936-cı ildə bir əsər yazıb. Adı belədir ingilisində: Politics, who gets what, when and how. Siyasət kim nəyi necə nə vaxt eləyir. Və mən də dərhal professor <laughs> tipli reaksiya verdim ki, bəs siz bunun nəzəriyyəsini keçirsiz, amma İlham Əliyev nəyi, necə və vaxt eləməyi çox yaxşı bilir və onu göstərib. Oxford məktəbindən İlham Əliyev məktəbinin arasında körpü budur mənim üçün. Orda nəzəriyyədə, burada praktikadadır. Açığı fevralın 7-sindən sonra da əlbəttə ə, ə, Azərbaycan xalqı Heydər Əliyev siyasətini bu kursun davam etməsinə səs verəcək. Bunun yəni alternativi yoxdur Azərbaycan üçün. Bəli, Heydər Əliyev ili bitir, amma siyasəti davam eləyəcək. İcazəniz onda müsahibədən çıxan nəticələri elə bəlkə də Burda əks etdirək. Birincisi biz sizlə danışdıq ki, ə, bizim inkişafla bağlı, artımla bağlı təzyiqlərimiz var. Baxmayaraq ki, İlham Əliyevin 20 illik hakimiyyətində Azərbaycan iqtisadiyyatı 4 dəfə böyüyüb. Qeyri neft iqtisadiyyatı 3.5 dəfə böyüyüb. Bizim 70 milyard dollar strateji valyuta ehtiyatlarımız var və bu ə, faktiki olaraq bizim ümmi daxili məhsulumuzun həddini keçirir. O dünyada olmayan bir göstəricidir və Azərbaycan dövlət büdcəsi 30 dəfə artıb bu illər ərzində. Vətəndaşımızın orta maaşı 12 dəfə artıb, orta pensiya 18 dəfə artıb və mən bu rəqəmlərlə sizi də tamaşaçıları da yormaq istəmirəm. Amma ə, qarşıdakı dövrdə, yəni gələcəkdəki bizim əsas hədəfimiz iqtisadi artımın daha da sürətləndirilməsi, qeyri neft sektoruna özəl sərmayənin cəlb olunması, qeyri neft ixracının artması və digər bu kimi hədəflərə nail olması üçün biz iki istiqaməti Məşəllə müəllim görməliyik. Mən belə başa düşürəm. Birinci istiqamət odur ki, obyektiv üzərimizdə müəyyən təzyiqlər var. Bu təzyiqlər nədir? Birinci təzyiq dediyimiz kimi neft qaz hasilatı azalır və bu illik hardasa bizim iqtisadiyyatı 1-2 faiz geri çəkəcək. İkinci elə burda da indi bizim əməkdaşlar təqdim edədilər, bu tərəzinin göz gəlin tərəzinin gözlərini qoyaq, bunu hesablayaq. İndi mən mənfidən başladım. Ee, neft qaz hasilatı azalır və bu mümkün deyil və dediyimiz kimi hələ üstəlik də ki, neft kimya kompleksindən bağlı da bizim üzərimizə götürdüyümüz ötərliklərə görə əlavə təzyiqlər olacaq, iqlim dəyişikliklərinə əlaqədar və kənd təsərrüfatına, istehsala, hasilata və s. təzyiqlər olacaq və biz hesablayırıq ki, bu bizə 2, 3, 4% təxminən belə deyək ki, iqtisadi artma mənfi təsir göstərəcək. İllik bunu belə deyək də sıxacaq, aşağı sıxacaq bu belə dəyək ki obyektiv e, bir göstəricidir. Amma Tələvin obsesi gözündə nə var? Tələvin obsesi gözündə islahat imkanları var. İslahatlar hansı istiqamətdədir? Birinci növbədə idarəetmə islahatlarıdır. Belə halda Valuta fondunun ekonometrik hesablamaları var və bizdə də o modellər var. Biz də o modellərdən istifadə etmişik. Bizim də hesablamalarımız onu göstərir ki, idarəetmə islahatları müəllim. Bizim iqtisadiyyatda illik əlavə 1.1% iqtisadi artım sürəti verə bilər. Yəni burada söhbət e, mülkiyyət hüquqlarının qorunmasından tutmuş qanun aliliyinə qədər şəffaflıq, hesabatlılıq. Xüsusən də ki, indiki vəziyyətdə artıq bilirsiniz ki, regional idarəetmədən tutmuş mərkəzi idarəetməyə qədər müxtəlif e, belə deyək ki, islahatlar gözlənir və bütün bunların hamısının cəmi illik bizim iqtisadi artım sürətimizi 1.1% daha da artıra bilər. İkinci istiqamət özəlləşdirmədir. Hesablamalar onu göstərir ki, Azərbaycan yeri gəlmişdən kifayət qədər Azərbaycan dövlətinin strateji aktivləri var və qeyri-strateji aktivlər var. Və mən başa düşürəm ki, burada məsələ belədir ki, biz bir tərəfdən dövlət təhlükəsini, milli təhlükəsizliyi fikirləşməliyik, bu aktivləri özəlləşdirmə səmanı, digər tərəfdən isə səmərəlliyi fikirləşməliyik. Və bir də ki, hələ bir sosial məsələ də var. Deyək ki, kommunal xidmətlər, sən bunu necə birdən-birə özəlləşdirə bilərsən? Harda ki, aşağı qiymətlər əhalinin maraqlarına uyğun tətbiq olunur. Onu görədə bax bu özəlləşmənin düzgün qaydada aparılması əlavə bir 3.7% təsir göstərəcək. Eyni zamanda rəqabət mühiti ilə bağlı məsələlərnə hal olması, o cümlədən bildiyiniz kimi rəqabət mənzərələsi artıq qəbul olundu, gələn ortoralardan qüvvəyə minəcək və bu rəqabət institutunun güclənməsi özü illik iqtisadi artımı əlavə də 0.4% sürətləndirəcək. Ticarət və Forex əlavə 0.5% təsir göstərə bilər və bütövlükdə biz bunların hamısını tərəzinin obrisi gözünə yığsaq, yəni islahatların gətirəcəyi faydanı, bu deməli 6-7 faizlik gördüyünüz kimi artımdır. İllik iqtisadi artıma əlavə verilən impulsdur, sürətdir. Bu 6-7 faizlə biz 2-3 faiz mənfini müqayisə edəndə yekunda təxminən 3.5 faizlik iqtisadi artım tempi gözlənilir. Və mən sizə deyim ki, Cənab prezident tərəfindən təsdiq olunmuş ölkənin 22-26-cı illərdə sosial iqtisadi inkişaf proqramında tapşırılıb ki, hökumətə tapşırılıb ki, 26-cı ildə Azərbaycan iqtisadiyyatı 21-ci ildəkinin 1.2 misli olmalıdır. Biz onu belə deyək ki, bölüb çıxanda gəlib bax bu 3.5 faizdə nəticə alınır. Yəni biz illik 3.5 faiz artmalıyıq ki, bu deməli cənab prezidentin proqramda qarşıya qoyduğu, hökumətin qarşısına qoyduğu belə deyir ki, məqsədə gəlib çatsın. Və indi siz görün, nə qədər düzgün zamanlama və nə qədər düzgün qiymətləndirmə, balanslaşdırma var. İstənilən strategiya üçün bu ən yaxşı nümunədir. Və mən inanıram ki, cənab prezidentin rəhbərliyi altında onun müdrik siyasəti nəticəsində əlbəttə növbəti dörəmdə də biz Azərbaycanı daha böyük uğurlara getməyin şahidi olacağı və bizə lazım olan davamlı iqtisadi inkişaf, bax bu 3-4 faizlik davamlı iqtisadi inkişafa da təmin etmiş olacağıq. Təşəkkür edirəm Müsalim Əliyev. Bu Heydər Əliyev bilində, Heydər Əliyevastrında sizinlə sonuncu müsahibəmiz idi və üzümüzə gələn 2024-cü ildən başlayan tarixi dövrün ərafəsindəyik. İlk müsahibəmiz idi və bu ilk müsahibə də əhəmiyyətli idi. Ərazi bütövlüyü, tam təmin edilmiş Azərbaycanı və Dövlət suverenliyi tam bərpa olmuş Azərbaycan. Salam. Siz